Mənzil qiymətləri artıb, bankların daxili ipoteka faizləri də yüksəlib. Son illər mənzil bazarında müşahidə olunan qiymət artımı ipoteka kreditlərinə də təsirsiz ötüşmür. Xüsusilə bankların daxili ipoteka kreditlərində ciddi faiz yüksəlməsi müşahidə edilir. Əgər ötən illərdə bəzi banklar daxili ipoteka kreditlərini aylıq 9%-dən başlayaraq təqdim edirdisə, hazırda bu göstərici 11%-ə çatıb. Bəzi hallarda isə bu rəqəmlər illik 13% və daha yüksək olur. İqtisadçı Kamran Hacıyevin sözlərinə görə, dövlət ipotekasında faizlər dəyişməz olaraq qalsa da, bunu bankların daxili ipoteka kreditlərinə aid etmək mümkün deyil. Belə ki, burada kreditin müddəti, ilkin ödənişin həcmi və vətəndaşın kredit tarixçəsi faizlərin formalaşmasına təsir edən əsas amillərdən hesab olunur. Banklar isə riskləri nəzərə alaraq daxili ipoteka kreditlərinin faizlərini müəyyənləşdirirlər. Müsahibimiz deyir ki, son illər bankların daxili ipotekalarında aylıq ödənişlərdə faizlər ciddi şəkildə artırılıb. Ən vacib təsirlərdən biri depozitlərin bahalaşması, yəni yerləşdirilən depozit faizləri hardasa da 11-12%-ə qədər artır və banklar özləri də belə pulun əldə olunmasında müəyyən qədər bahalaşma ilə üzləşirlər. Yəni depoziti nəzərə alsaq, ümumi olaraq mənzil bazarında qiymətlərin artımını biz burada nəzərə ala bilərik. Şəxslərin, insanların ödəniş qabiliyyəti və gələcəkdə baş verə biləcək risklərin nəzərə alınması da həmçinin banklar tərəfindən nəzərə alınır və bunlar da öz növbəsində verilən ipoteka faizinə birbaşa təsirini göstərmiş olur. İqtisadçı deyir ki, faiz artımı uzunmüddətli kreditlərdə vətəndaşın ödəyəcəyi yekun məbləği bir neçə dəfə artırır. Xüsusilə yüksək faizlə uzunmüddətli götürülən ipoteka kreditləri aylıq ödənişləri daha da ağırlaşdırır. Hardasa 130 min manatlıq mənzil ipoteka ilə almaq istəsə, ən azından 25-30% daxili ipotekanın ilkin ödənişini etməli oluruq. Orada qalan məbləğ təxmini olaraq hardasa 100 min manatı 25 illik biz götürsək, 13% ilə hesablasaq illik ipotekanın aylıq ödəniş düşəcək 1130 manata təqribi olaraq 25 ilin tamamında 100 min götürdüyümüz ipoteka məbləği hardasa 300-330 min manata gəlib çıxacaq. Yəni bizim ümumi dəyəri hesablasaq, yəni aylıq ödəniş 1100 manat olmaqla. Ekspertlərin proqnozlarına görə yaxın illərdə daxili ipoteka kreditləri üzrə faiz dərəcələrində yenidən 1% həcmində artımların olması gözləniləndir. Bu isə mənzil sahibi olmaq istəyən şəxslərin həm ilkin ödəniş, həm də aylıq kredit yükünü daha diqqətli hesablamasını zəruri edir. Firuzə Məlikzadə, Səbuhi Mustafayev, Xəbər Ertəsi.